Tural Abbaslı bayram mərəfəsi, yəni avqust ayının 7-sində saat 3 radələrində saxlama, müvəqqəti saxlama tərcixanasına daxil olub. Həmin anda da rəis onunla görüşüb və o rəisin bəzi danışıqlarından xoşu gəlməyib, aralarında insident olub. Ona görə də ayın həmin vaxtda Tural həm məhkəmədə, həm də məhkəmədən sonra vəkili yox idi. Yəni bayram ərəfəsində düşdüyünə görə vəkillə təmin olunmamışdı. Mən ayın 9-u səhər-səhər müəyyən adamlarla danışdım ki, bəs Turalın yoxdur vəkili. Heç olmaya vəkil geçsin, Turalın vəziyyəti haqqında bizə bir məlumat versin. Amma yaxşı cavab almadım nəhayət ki, yəni ayın 9-u idi. Dedi ki, hamı bayramdadır. Yəni, bayram, mən də başa düşürəm, bayram olanda da, tutsağın da, yəni bu həbsdə olan insanların haqqında da fikirləşmək lazımdır. Sadəcə olaraq ayın 10-unda, səhər-səhər mən həmi ombudsman nümayəndəsinlə, Vüqar adlı nümayəndəsinlə danışdım. O mənə dedi ki, başqan müəllimə, siz narahat olmayın, mən tezliklə ora gedərəm və oradakı vəziyyət haqqında sizə məlumat verərəm. Və çox sağ olsun, getdi də və əlaqədə saxladı məndən Turalın vəziyyəti haqqında. Tural ona danışıb ki, 2 gün onu, deməli, ayın 7-si gecəsi, 7-si gecəsindən ayın 10-u səhərə qədər, yəni Əsəbəli Mustafayev vəkili ora gedənə qədər Tural qandalda qalıb. Özü də əli arxadan bağlı şəraitdir. Və bütün bunlardan sonra deməli, Əsəbəli müəllim onunla görüşüb və vəziyyət haqqında rəislə danışıb. Yəqin onlar hansı işləri görə bilərdilərsə və o işləri gördükdən sonra mən əlaqə saxladı ki, Turalın vəziyyəti pis deyil. Yəni, ona qarşı törədilənlərin bəzilərini mənə danışdı. Yəqin ki, ana olduğum üçün başqa şeylər haqqında danışmadı. Həmin günü mən görüşə getdim. Təbii bizə görüş vermədilər. Və mən apardığım, deməli, evdən apardığım yeməklərin heç birini götürmədilər. Sadəcə olaraq su və quru yemək, yəni quru peçeniyə, yəni quru məhsullardan nə olsa, yəni peçeniyə ya belə şəkər çörəyi zad belə, ancaq içində kremi və başqa şeylər olmayan. Yəni, güya istədi, orada xəstəlik ola bilər, evdən gedən yeməklərdən zəhərlənə bilər. Bu da bir həqiqətə uyğundur, yəni. Mən Turalın orada qidalanması söhbətinə gəldikdə isə, Tural orada hamıya yemək verilir və deyilənə görə normal da yemək verilir. Mən o yeməyi görməmişəm, onun haqqında da heç vaxt mənfi deyə bilmərəm. Amma mənə elə gəlir ki, hər halda yaxşı yemək verələr. Sadəcə olaraq Turalın xarakteri belədir ki, o heç yerdə yemək yemir. Və hətta o baxçıya gedəndə də mən evdən onun üçün ayrı yemək aparırdım evdən. Və toylara da gedəndə onun dostları, onu tanıyanlar çox yaxşı bilir ki, o yeməklərə əl vurmur. Bütün bunlara baxmayaraq, Tural orada qidalanmayıb. Sadəcə olaraq biz evdən nə aparmışıqsa, onunla və su ilə. Və belə bir insident də olub ki, deməli, təlimata görə güya rəis hər gün, hər bir tustağı otağına, yəni kamerasına girib, ondan görüşür, ya yoxluyur belə. Həmin vaxt Tural ayağa qalxmayıb. Tural ayağa qalxmayanda rəis onu cəzalandırır. Cəzalandırma da budur ki, 2 saat əli arxada, yəni gün ərzində onların dediyinə görə 2 saat əl arxasında qandalda qalır və həmin qandalı da içəridə olan atopliniyaya bağlayırlar, o qızdırıcı atopliniya deyilir də rusca. Belə bir vəziyyətdə Tural ayın, deməli, hansısa dünənə qədər, 14-ünə qədər Tural onların verdiyi yorğan döşəkdə yatmayıb. Turalın öz dediyinə görə o yorğan döşək həddindən çox çirkil olub. Və ona yorğan döşək vermirlər. Tural da həmin yorğan döşəyi yığıb, kameranın bir küncünə qoyub, mən evdən onun üçün apardığım dəsmalları kravatın üstə salıb və onun üstündə uzanırmış. Mən Turalın bədəninə baxanda orada nazik cizgilə iz olduğunu gördüm və Tural dedi ki, bu kravatın izidir, yəni çarpayının izidir. Dünən, deməli, dünən yox sıra gün, ombudsman nümayəndəsi gedib ora, Ombudsman nümayəndəsinin iştirakına ona döşək verilib, döşəyağı verilib. Həmin gün bizim çox gözəl yazarımız, ona buradan minnətdarlığımı bildirəm. Deməli,
Şahfelat Çobanoğlu öz əlindən ona deməli həm döşəyağı, həm balış üzü, həm də üstünü örtmək üçün mənəfə aparıb və onu da götürüblər. Dünən deməli tutulandan bu günə qədər Tural təkcə dünən yorğan döşəkdə yatıb. Ona qədər Tural yorğan döşəkdə yatmıb. Yəni sadəcə olaraq mən apardığım dəsmallar üstə yatıb. Və bugün biz onunla görüşdük. Bugün ATƏT-in nümayəndəsi Əl-Məmməd Nuriyev də onunla görüşüb və mənə zəng elədi, ona da minnətdarlıq bildirirəm, çox sağ olsun. Əl-Məmməd Nuriyevə əlbəttə Navella xanım Tural tutulandan bugünə qədər hamı ilə əlaqə saxlayıb, bütün səfirliklərlə, ombudsmanla, ATƏT-in nümayəndəliyi ilə, Avropa Şurasının nümayəndəliklərinin hamısından əlaqə saxlayır, Turalın vəziyyəti haqqında məlumat verir. Hətta biz ayın 13-də Navella xanım Saadət Bənənyarlı, yəni o monitor qrupunun üzvləri getmişdilər. Rəislə görüşmə, rəis onları qəbul eləmədi. Sadəcə olaraq onlar da deməli Daxili İşlər Nazirliyinin nümayəndəsi, yəni nazir mavini Ələsgər Ələkbərovla danışdılar. O dedi ki, ora mənim kurasiyamda deyil, mən heç bir göstəriş verə bilmərəm. Ümumiyyətlə, o görüşü icazə vermədi və görüşmədi monitor qrupunun üzvlərinlə. Mən belə düşünürəm ki, bizim gənclərə qarşı belə agresiv yanaşmaq başdan gəlir. Yəni, bir rəisin, yəni bir saxlama, müvəqqəti saxlama tətrisxanasının rəisinin belə göbutluğu, belə insanlığa sığmayan rəftarının rəftarı yuxarıdan gələn bir sifarişin nəticəsidir. Yəni, iki gün insanı qandalda, özü də əllər arxasında qandalda saxlamaq bu insanlığa sığmır. Özü də bayram ərəfəsində, müsəlman aləmində ən gözəl bayram bizdə Ramazan bayramı və Qurban bayramıdır. Tural oruç tutmuşdu o ərəfədə, yəni bayram ərəfəsində onu tutdular. Deməli, Tural o bayramı qolları arxadan qandallı vəziyyətdə keçirdi. Yəni, bunu bəlkə də insanlığa sığa bildirən adamlar var, amma Allah bunu götürməz. Biz evlatlarımızı böyütmüşük, ona görəm ki, onlara belə zülüm versinlər. Tural nə istəyir mənim? Tural zərrə qədər də olsa demokratiya istəyir, azadlıq istəyir, bütün gənclər azadlıq istəyir. Bizim gənclərimizin hamısı işsizdir. Ən təhsilli, ən gözəl, ən xalqını istəyən, ən vətənpərvər oğullara damğa vururlar. Onları hansı yolla olursa olsun türmələrə salırlar. Nidatçıların o gözəl, onların hamısını ayrı-ayrılıqda oxuyanda görürsən, onların hamısı xaricdə təhsil almış, savadlı oğlanlardır. Heç yerdə görsənilmir ki, talsimiya xəstəsi olan zar qurbanlı bu istidə yay ərəfəsində türmədə saxlanılır. Onun da anası, onun anasının göz yaşlarını Allah götürməz. Bu qədər insanlara zülüm eləmək olmaz. Biz bu xalq, iqtidarda olanlara bu xalq neyinib ki? Bizə qarşı bu qədər aqressiyaları var. Biz onlara neyinəmişik ki? Bizim bütün sərvətlərimizi talayırlar. Bütün bizim olanı zərrə qədər bizə vermək istəmirlər. Yəni, 26 il iş stajı olan bir həkim 147 manat maaş alırsa, görəsən o ailəsini 147 manatla yaşada bilərmi? Əgər yaşada bilməzsə, deməli, bu hakimiyyət xalqı rüşvətə sürüklür ki, sən də rüşvət al, sən də gözü kölgəli ol, sən də dili qısa ol. Niyə bizim xalq belə yaşamalıdır? Sözümün sonunda bütün siyasi məhbusların anasına üst tuturam. Sabah ayın 15-idir, ayın 15-də saat 12-də, Ratidə siyasi məhbusların analarının konferansı keçirilir. Çox xahiş edirəm, hamı ora yığışsın, biz dərslərimizi bölüşək, biz evlatlarımızın hansı şəraitdə və necə saxlandığı haqqında məlumat ala bilmirik, onlar hansı zülmləri edirlər bilmirik, qeyri-qanuni olaraq heç bir qanuna sığmayan, ədalətsiz məhkəmələrin qərarından onlara 3 il, hər 3 aydan bir onların saxlama müddəti artırılır, heç bir istintaq
aparılmır. Hele dünen Tofiq Yaqublu'nun neydi günahı? O bir jurnalist kimi İsmaili hadiselerine, İsmaili hadiseleri olmuştu aynı 23'ünde. Tofiq yazar kim oraya gitmişti aynı 24'de akşam tarafı. Aynı zamanda da İlgar Məmmədov. Ne günahları var idi onların? İndi de 6 ay yatırdılar, indi de 3 ayda vaxtlarını uzatdılar. Bununla xalqa ne demek istiyorlar? Seçki ilinde bu kadar ədalətsizlik mi olar? Bu kadar insafsızlık mı olar? Bu kadar insanların gözünü qorxutmurlar. Bunlara elə gəlir ki, Turala elə əzab verməklə Azərbaycan gəncliyini qorxuda bilərlər. Xeyr, onlar daha da gənclərdə özlərinə qarşı aqressiya yaradırlar. Bunlara son qoyulsun. Anaların gözyaşları bəs də axdı boş yerə. Bizim günahımız nədir evlatlarımıza belə əzab verirlər? Onların görəsin evlatları bu əzablara dözərmi? Onların evlatları bu xalqı sevirmi? Bu xalqın gənclərini sevirmi? Bu xalqın kim olduğunu bilirmi? Xeyr. Onlar için bu xalqın pulu lazımdır ki, onlar istediklerini eləsinler. Ve biz de inşallah, tezliklə, yəqin ki 2 aydan da biraz vaxt qalıb, prezident seçkilərinə onlar xalqın qüvvəsini yəqin ki görəcəklər.